Müəlliflə tanışlıq. Əkbər Qocayev. Mənim həyatda ilk müəllimim Əkbər Qocayev olub. Əkbər anadan gəlmə müəllim idi. Bunu qardaşım olduğuna görə demirəm. Əkbər fitri istedada malik insan idi. Əkbər hətta uşaq vaxtı mənim üçün evdə partada düzəltmişdi. Cədvəl tutmuşdu, jurnal açmışdı. Mənə dərs keçirdi. Səhv etmirəmsə, həmin vaxt o ya ikinci ya da üçüncü sinifdə oxuyurdu. Məktəbdə öyrəndiklərini dərsdən gəldikdən sonra axşam mənə öyrədərdi. Onun sayəsində mən məktəbə gedəndə birinci sinifə tam hazır idim. Mənim tarixçi olmağımda da onun böyük rolu olub. Onun təkidi ilə mən Gəncə Dövlət Pedagoji İnstitutunun tarix fakültəsinə qəbul oldum. Professorlar biləndə ki, mən Əkbərin qardaşıyam, mənə rəğbətlə, hörmətlə yanaşır, köməklik göstərməyə çalışırdılar. O, yaradıcı insan idi. Mən onun həyatını bayramlarda yandırılan çilçırağa bənzədirəm. Şəmsi Qoca.